15 saylı cəza çəkmə müəssisəsində məhkum olan, İqtisadiyyat Universitetinin qırmızı diplomla bitirən Həsən Zəlimxanovun anası Xatın Zəlimxanovanın sözlərinə görə, 2012-ci ildə Avroviziyanın yarışlarının Azərbaycanda keçirildiyi vaxt, keçmiş MT-nin sabiq naziri Eldar Mahmudovun rəhbərliyə etdiyi nazirlik 29 gənci şərləyərək həbs etdirib. Halbuki gənclərin heç biri nə adam öldürmüş, nə təxribat etmiş, nə də ciddi cinayət törətmişdilər. Xadır xanım sual verir ki, bu gənclər hansı qatı cinayəti törədiblər ki, onlardan 3 nəfərinə ömürlük, qalanlarına isə 10 ildən 15 ilədək cəza hökmü çıxarılıb. Heç adam öldürənə, residivistlərə o qədər cəza vermirlər. Xatın Zəlimxanovanın sözlərinə görə, son 7 ildə döymədikləri məmur qapısı qalmayıb. Dəstə-dəstə məktublar göndəriblər, hər zaman olduğu kimi prezidentə ünvanladıqları şikayət məktubları yenidən baxılması üçün şikayət etdikləri ünvanlara qaytarılıb. Ona görədir ki, heç bir nəticə əldə edə bilmirlər. Möhtərəm prezident, biz elə başa düşürük, siz bizə işləyəcəksiniz də. Biz nə istəyirik? Biz deyirik ki, təzədən məhkəmə olsun, ədalətli məhkəmə olsun. Siz axı sərəncam vermişsiniz ki, ədalətli məhkəmələr üçün. Biz də buna yaralanırıq. Yəni ki, buna ümidimizi bağlayırıq ki, bizim uşaqların işinə təzədən baxılacaq, bəlkə də ədalət öz yerini bərpa tutacaq, bərpa olunacaqdır. Biz də deməli ki, bir valideynlər kimi, bax, hamımız xəstəyik, mənim özüm ağır şəkər xəstəsiyəm. Ömürlük məhkum Əmir Muradovun atası, ikinci qrup əlil, xərçəng xəstəsi Zəkərullah Muradovun sözlərinə görə, Avroviziya yarışmasına qarşı təxribat törətməkdə ittiham olunan bu gənclərin müxtəlif vaxtlarda qrup şəklində həbs olunması da cinayətin qarşısının alınmasına yox, MT-nin antiterror idarəsinin quraşdırdığı əməliyyata əsaslanır. Ən hiddət doğuran haqsızlıq da odur ki, Əmir Muradovun yanında ölüm hadisəsi baş verdiyi üçün ona da ömürlük cəzası veriblər. Halbuki onun oğlunun ölüm hadisəsi ilə bağlı nə birbaşa, nə də dolayısıyla heç bir əlaqəsi olmayıb. Əminə hesab eləyək ki, Eurovision olub may ayında. Bir qrupu tutublar aprel ayında. O birisi qrupu rufqalarda qoyur uşaqları. 25. Mayın 25-də, iyun ayında cürbəcür vaxt müddətlərdə bunları tutaraq bir dənə cəmiyyət yaradıb, saxta. Qoyur, bu 30 nəfər, 29 nəfər dövlətə qarşı təxribat aparır. 3 qrupu birləşdirifdir. Qoyur ki, bunlar terrorizmlə məşğuldur. Nə bilim, nə cəmiyyətdə nə pis əməllər varsa, hamısını bu cavanların ayağına yazaraq, bunlara cürbəcür cəzalar verməklə ömürlük və yaxud da ki, ciddi cəza çəkmək həbsxanalarına düşün bu uşaqlar. Həqiqətən isə bu gənclərin üçü birini tanıyır, ikisi birini tanıyır, biri heç kəsi tanımır. Bir-birini tanımadığı adamlardır bunlar hamısı. Qrupalaşdırır. Hamısını saxtakarlığını qrupalaşdıraraq, bunlardan bir dənə cəmiyyət yaradıb. Bunu nə məqsəd eləyib, nəyə görə eləyibsə bunu keçmiş MT-nin naziri və onun əlatıları bilərlər. Yanında ölüm hadisi olduğuna görə bu uşağa ömürlük veriblər. Özünün günahı olmuyor. Özünün heç bir günahı olmuyor. Mən tələb elədiyim odur ki, əgər bu şəxs öldürməyibsə, ya bir yeri partlatmıyibsə, cəmiyyətə bir ziyan verməyibsə, nəyə əsasən ömürlük verilməlidir? Eyni ilə həmin iki nəfərdir, Samir Saniyevə də, o bir soğlanar. Nuraliyevə də, Elmirə də ömürlük verilib. Axı bu gənclər heç biri, bir-birini tanımıyor birincisi. İkincisi de bunlar hiçbiri de təxribat iş götürmüyor. Dövlete karşı hiçbir şey eləmiyiblər. Partlatmıyorlar. Bir yerde partlatmıyor. Bunların neye esasen, neye göre ömürlüdür? Ben xahiş elərdim ki, prezidentimizden, Mehriban xanımdan ki, bu işlere yeniden bakılsın, ədalətli bir hüküm çıxarılsın ki, bu işe xətm qoyulsun, qərar göstəriş versin. Yalvarırıq, xahiş edirik bütün valideynlər adından. Elə valideynlər var, rayonlarda da gələ bilməyiblər. Onların yerində biz sizdən xahiş edirik ki, bizi kömək gələsinlər. Zaur Əliyevin açıqlamalarına görə, qardaşı Ağasadıq Əliyev gecə vaxtı yatdığı yerdə MT-nin əməkdaşları tərəfindən qoluna qandal vurularaq aparılıb. İstintaq aparıldığı 2 il müddətində müxtəlif təzyiq və zorakılıqla üzləşdikdən sonra qardaşına qarşı məhkəmə hökm çıxarıb və Zaur Əliyevin işi heç bir zaman üz-üzə gəlmədiyi, ümumiyyətlə tanımadığı 29 nəfərlik qrup cinayətinin işinə daxil edilib və 15 il azadlıqdan məhrum edilib.
İstintaq materiallarında göstərilib ki, Ağsadıq Əliyev texniki fənlər üzrə mütəxəssis olduğu üçün çox güman ki, partlayış qurğuları düzəldə və ondan istifadə edə bilərdi. Yəni, əsaslı dəlil olmadığından Azərbaycan Respublikası Cinayət Məcəlləsinin ən ağır maddələri işə daxil edilib. Və qardaşıma da bütün statiyasını demək yapışdırıb var. Yəni, statiyada narkotik də var, düzəldilmə, paylama, nə bilim, satmaq, bütün narkotikdə nə statiya var, hamısını ona veriblər. Xətta bu dindar adamdır o, namaz qılandır o. Yəni, narkotiklə heç əlaqəsi yoxdur, amma narkotik üstünə qoyublar. Terrorçılıq qoyublar, silah atıblar evin içinə, partlayıcı maddə qoyublar. Sonra statiya var ki, konstitusiyanı bunlar dəyişdirmək istəyirdilər. Yəni, 29 nəfər konstitusiyasını necə dəyişdirə bilərlər, mən onun başa çıxmır. Yəni, onu istəsə, heç Milli Məclis dəyişdirə bilməz, amma 29 nəfər deyir ki, konstitusiyanı dəyişdirə bilərdilər. Yəni, bir-birinə zid olan yəni, bəzi statiyalar ki, bunları qoyublar. Ondan başqa iki dənə məhkəmə olub, həm apellyasiya məhkəməsi, həm ali məhkəmə. Onlar heç işə baxmadan, yəni dindirmədən nə bizi, nə məhkum olanları, heç kəsi dindirmədən, yəni qəbul eləyiblər. Necə var, birinci məhkəmədə necə qara qəbul olunub, eyni şəkildə yəni təsdiq ediblər və bunlar da davam edirlər oturmağa Qobustan və başqa müəssisələrdə. Zaur Əliyev qardaşının Qobustan qapalı tipli ağır cəza çəkmə müəssisəsində yerləşdirilməsini də haqsızlıq hesab edir. Onun sözlərinə görə qarşılaşdıqları bu qədər ədalətsizlikdən sonra bütün ümidləri yoxa çıxıb. Mən heç kəsdən heç nə xahiş eləmirəm. Yəni, xahiş eləmək də adam yoxdur. Çünki, məsələn, prokuraturaya gedmişdik, orada deyirlər ki, bizlik döyür. MTN-ə gedirsən, deyir, bizlik döyür. Bütün instansiyalar. Yəni, gedirsən prezident aparatında, orada deyir ki, bizlik döyür. Heç qəbul eləmirlər. Yəni, xahiş eləmək heç adam da yoxdur. Yəni, əgər bunlar istəyirlərsə, sadəcə bizim ölkədə terrorçılıq adı ilə nəsə olsun ki, biz də müəssir olaq. Çünki başqa dövlətlərdə var terror, bizdə yoxdur, bizdə də gəlir olsun. Yəni, əcdağa söhbəti. Yəni, ona görə heç kəs heç nə həll eləyən də deyir. Ona görə mən heç kəsdən heç nə xahiş eləmirəm. Sadəcə məlumat verirəm ki, belə bir hadisə baş verib 2012-ci ildə. 74 yaşlı Nəzakət Əsgəroğlu Nəriman Abbasoğlunun xalasıdır. O ailədə yeganə adamdır ki, Nəriman Abbasoğlunun hüquqlarını müdafiə etmək üçün ayaqda dura bilir. Çünki ailənin digər üzvləri müxtəlif xəstəliklərdən əziyyət çəkirlər və yerimək qabiliyyətlərini belə itiriblər. Nəzakət xanım bizimlə söhbətdə qeyd etdi ki, Nəriman Abbasoğlu qeyri-rəsmi Nərgiz Paşayevəyə məxsus Üns teatrında çalışıb. Eldar Mahmudovun əmri ilə MT-nin antiterror idarəsinin əməkdaşları ondan tələb ediblər ki, Nərgiz Paşayevaya məxsus kompüterin parolunu sındırıb, onun içərisinə daxil ola bilsinlər. Bu əməliyyatı aparmaqdan imtina edən Nəriman Abbasoğlu ilə MT-nin əməkdaşları arasında mübahisə yaranıb və ona hədə qorxu gəlib. Nəzakət xanım hesab edir ki, MT-nə həmin dövrdə hansısa məlumatı toplamaq üçün Nərgiz Paşayevanın kompüterinə girmək lazım olub. Lakin Nərmanın onlara tabi olmaması nəticə Eldar Mahmudovun əməkdaşları bu məlumatları əldə edə bilməyiblər. Bu isə onları çox əsəbləşdirib. Nərmanı günahsız olaraq həbs etməklə sübut ediblər ki, MT-nin əmrlərinə tabi olmayan adama qarşı hansı qanunsuz tədbirlərə əl atıla bilər, törətmədiyi cinayətlərə görə ən ağır maddələrlə necə cinayət işi açılar və hətta işi böyüdüb qrup cinayətə nədə daxil edərək ən ağır cəzaya məhkum edə bilər. Bu şirkətdə işləyirdi, yəni şirkətdə bu işləyən vaxt antiterror mərkəzinin əməkdaşları gəliblər, bununla mübahisə yaranıb. Yəni bu onlara tabi olmayıb ki, yəni nə isə orada kompüteri aç, neynəmə, onları rədd edib. Ondan sonra buna konflikt yaranıb. Bu konfliktdə əsasən onlar deyiblər ki, sən deyəsən heç tanımırsan ki, MTN kimdir, biz kimiyik.
Nəysə, üstündə müəyyən müddət keçəndən sonra bu konflikt güclənib, sonra bunu qoşublar, demək, silah, dini silahlı qrupa. 6 aprel 2012-ci ildə saat 6 radələrində heç hava da açılmamışdı. Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşları, o qaramaskalılar qapını az qalıb sındırmaq dərəcəsində evə basqın ediblər. 2 otaqlı mənzildir. Bu mənzildə demək 17 nəfər qaramaskalı əlində avtomatla içəri giriblər. Və qapıdan girən kimi, Nəriman qapını açıb, qapıdan girən kimi onun əl-qolunu bağlayıb, arxadan qandallayıblar, özünü də yıxıdıblar yerə. Bu hadisə sürüyüblər opusu otağa. Bu hadisə 2 uşağın gözü qarşısında gedib. 2 azyaşlı uşağın gözü qarşısında hadisə olub və təbii ki, bu uşaqlar stres keçirib və indiyə qədər onlar demək olar yox, doğrudan da çağalmayan nevroloji xəstəliyə tutulurlar. Bir depressiya düşüb, obrusu psorioz xəstəliyinə tutulub. Uşaqların anası da təbii ki, stresdən vəziyyəti pisləşib, ayaqları tutulub. Yəni, üstündən bir müddət keçəndən sonra, yəni biz inandıq ki, ümid edirdik ki, heç bir şey yoxdur, buraxacaqlar. Demək, onu məhkəmə olanda ona iş verdilər, 10 il iş verdilər. O hadisədən sonra anası iflic oldu. İndiyə qədər mən ona baxıram, 7 ildir yataq xəstəsidir. Nəriman 3 bacının yeganə evladıdır. Mənim bacımın, obrusu bacımın. Demək, 3 bacıdan biri də insult oldu, iflic oldu, o da yatağa düşdü. Demək, qaldım tək mən. İndiyə qədər mən bu həm Nərimanın işini dalınca gedirəm, həm 2 bacıma baxırdım. Hə, demək, bir dənə insanı tutmaqla, mən demirəm, haqlı tutulub, haqsız tutulub, o başqa məsələdir, onu təbii ki, haqsız tutulub, bu aydın məsələdir. Mən onu indi araşdırmaq istəmirəm. Sadəcə onu demək istəyirəm ki, yəni bir adamın haqlı və ya haqsız tutulması ilə demək, onun bütün nəslini qırırlar, nəslinin ailəsini qırırlar. Uşaqlar o gündə, anası o gündə. Mən ananı nasılqada, xərəkdə, ələbədə oğlum görüşünə aparıram. Deyirlər, gətirmə bura, burada bir hadisə olar, bizim başımızı ağratmayın. Deyirəm, qoy hadisə olsun, qoy oğlun gözün qarşısında olsun. Nə tapıldı var, harada oldu hadisə. Yəni, vəziyyət belə ağır, acınacaqlı bir şeydir. Bir şey də mən deyim ki, yəni evə niyə, mən dedim ki, Nəriman elə adamdır ki, məsələn, ona zəng eləsəydilər, MTN-də ki, gəl burada səninlə danışmaq istəyirik. Yarım saatdan sonra maşına verib gedəcəkdi. Ancaq şurasıdır ki, niyə bu 17 nəfər girib baskın eləyib evə, məsələn, ailəni bu vəziyyətə salıb, bu heç öz yerində. Yəni, bir dənə məqsəd bu idi ki, yəni burada silah qoysunlar evə, silah yaratın. Bax, mən burada sxemini çəkmişəm, evin sxemini. Demək, burada neçə nəfər girib, 17 nəfər 2 otaqlı mənzilə necə yerləşiblər? 2 dənə də özləri ilə hal şahidi. Hal şahidi gətiriblər 2 dənə özləri ilə. Demək, hal şahidi dayanıb koridorda, yəni dayandırıblar. Özləri giriblər otağa. Otağa girəndə, demək, otaqda bir müddət keçəndən sonra güya axtarış eləyiblər, nə eləyiblər, nə eləməyiblər. Qumbaranı xalçanın üstündən tapıblar güya ki. Bunu demək lazımdır ki, burada nə qədər antresollar var, nə qədər rəflər var, nə qədər nələr var. Bu 2 dənə də uşaq var, evdə oynayan. O uşağın ayağı altında qumbara olar. Yəni, bir dənə bu qumbaraya görə demək, giriblər içəri, basqın eləyiblər 17 nəfər. Günahsız yerə həbs olunduqları iddia olunan 29 gəncin valideynləri adından danışan Xatun Zəlimxanova işə yenidən baxılmasını prezidentdən və birinci xanımdan xahiş edir. Yəni, bu 29 nəfərin içində hamısı, elə bilin ki, 90%-i hamısı savadlı, yəni millətimizin gələcəyini tərkib edən uşaqlardır da. Mən ona görə müraciət edirəm prezidentə, ondan sonra xanımına, yəni vitse prezidentimizə ki, biz o gələcəyini, millətimizin gələcəyini fikirləşsinlər, bu uşaqlarımıza ədalətli bir məhkəmə yolundan onları məhkəmə qursunlar.